Salam əziz tamaşaçılar, Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. İngilis dili fənnindən bugünkü mövzumuz əvəzlikdir. Əvəzlik adından da göründüyü kimi əvəz edir cümlədə isimləri, yəni əşyaların adlarını və sifəti əvəz edir. Öncə biz söhbət etməliyik şəxs əvəzlikləri barədə, çünki çox vacibdir onun adlı halını bilmək. Əgər biz cümlə vurmaq istəyiriksə və isimləri təkrarlamaq istəmiriksə, o zaman şəxs əvəzliyinin adlı halından istifadə edirik. I, you, he, she, it tək formadır. Məsələn, mən, sən, o. İngilis dilində kişi cinsini ifadə etmək üçün he, qadın cinsini ifadə etmək üçün she. Əşyaları və heyvan adlarını ifadə etmək üçün it sözlərindən istifadə olunur. Cəm formasında isə biz, siz, onlar, we, you, they ilə ifadə olunur. Gəlin nümunələrə baxaq. Kontekstdən baxanda görürük ki, artıq I am a doctor, mən müəlliməm, she is a student, o, yəni qadın cinsində, o şagirddir. We are all here to discuss how they can manage this work. Biz buradayıq, müzakirə edək ki, onlar necə bu işin ötəsindən gələ bilərlər. Dediyimiz kimi, I, mən, she, o, qadın cinsi, we, biz, they, onlar. Eyni zamanda şəxs əvəzliklərinin obyekt halı vardır. Deməli, I artıq obyekt halında me olacaq, yəni mənə. You olduğu kimi qalır. Həm fikir versəniz, görərsiniz ki, həm təkdə, həm cəmdə adlı halında, həm də obyekt halında təkdə və cəmdə you olduğu kimi qalır. He əvəz olacaq him ilə, yəni o kişi cinsində olacaq onu, ona. She olacaq her, yenə də onu, ona. It, o, yəni əşyalar və heyvanların adlarını ifadə etdiyimiz it, obyekt halında olacaq, yenə də it, olduğu kimi qalacaq. Cəmdə isə we, you, they, us, you, them ilə əvəz olunacaq. Kontekstdən baxaq, biraz daha incəliyək. Adlı halı biz danışdıq, qeyd etdik, artıq ki, necə düzəldi forma. Obyekt halında isə baxaq. I am a doctor, she is a student. I asked her to come with me. Mən ondan xahiş etdim ki, mənimlə gəlsin. Görürsünüz, ondan, yəni qadın cinsindən ki, bu she idi, oldu her. Mənimlə gəlsin, mən, artıq əvəz olundu mənimlə, yəni mənim. This task is for him, bu onun üçündür. Yəni kişi cinsindən olan he, him ilə əvəz olundu. We met them in the room. Biz onlarla görüşdük, otaqda görüşdük. Gəlin test tapşırığı üzərindən baxaq. Fikir versəniz, görərsiniz ki, cümlənin əvvəlində mütləq şəkildə adlı haldan istifadə etməliyik. Çünki artıq cümlənin sonunda biz obyekt halından istifadə edəcəyik. Gəlin cümlənin ilk hissəsinə baxaq. Burada they, them olmaz. Çünki dediyimiz kimi they, them obyekt haldır, they adlı haldır. Ona görə də biz B variantımız doğru deyil. She, you, we. Hələ ki, bu variantların birinci hissəsi doğru. Cümlənin ikinci hissəsinə baxaq. Artıq with kiminlə. Burada artıq adlı hal yox, obyekt halına baxacaq. Obyekt halını seçməliyik. Ona görə də burada baxsaq görəcəyik ki, they adlı haldır, uyğun gəlmir. B variantı ümumiyyətlə dedik ki, adlı hal öndə işlənməlidir. Ona görə də B variantımız səhvdir. C variantda da yenə adlı haldır. D variantda adlıq da artıq obyekt halımız them E variantındadır. Ona görə də doğru cavab E-dir. İndi isə yiyəlik əvəzlikləri haqqında danışaq. Yiyəlik əvəzliklərinin aslı forması my, your, his, her, its təkdə, our, your, their cəmdə işlənir. Mənaları my, mənim, your, sənin, his, her, it's onun, cəmdə isə our, your, their, bizim, sizin, onların kimi tərcümə olunur. Kontekstə baxaq. He's my teacher. Gördüyünüz kimi, he şəxs əvəzliyidir. My teacher, mənim müəllimim. Diqqət etsəniz, görərsiniz ki, aslı forma adından da göründüyü kimi, özündən sonra gələn isimdən asılıdır. Yəni, mütləq şəkildə yiyəlik əvəzliyindən sonra, aslı formasında yiyəlik əvəzliyindən sonra isim işlənməlidir.
Yani his name is Ryan, onun adı Ryan'dır. We are in the classroom. Our assignment is to write an essay. Bizim tapşırığımız essay yazmaktır. The teacher said to submit it to him by Monday. Dikkat etseniz görürsünüz ki burada diğer əvəzliklər də var. Biz önce danışdığımız şəxs əvəzlikləri he, sonra bizim diğer yerli əvəzliklərimiz də var. İndi yerli əvəzliklərinin asıl formalarından biz danışdıq ki, onlar özündən sonra isim tələb edir. Eyni zamanda yerli əvəzliklərinin müstəqil forması var ki, özündən sonra isim tələb etmir. Yəni bu sözlər müstəqil cümlələrdə işlənir. Həmin müstəqil formanı yenə biz my, əgər mənim otağım my room deyirdiksə, artıq my-ın otaq sözünü biz təkrarlamayacağıq, sadəcə olaraq deyəcəyik mənim ki, məsələn mənim otağım mənim ki və yaxud sənin otağın your, yours, səninki. Bu, təbii ki, o zaman istifadə olunur ki, biz həmin əşyaların adlarını təkrarlamayaq və formasına baxsaq, görərik ki, s sonluğu əlavə olunmaqla düzəlir. His olduğu kimi qalır əslində, yəni orada s var deyə yeni təkrar bir s əlavə etmirik, amma her-də s əlavə olunur. It-də də aslı forma elə olduğu kimi qalır. Yalnız cəm formalarında our, your, they s sonluğu əlavə olunduğuna görə artıq məna dəyişir. Kontekstdən baxaq. Aslı forma haqqında artıq danışdıq. Biz dedik ki, özündən sonra isim gəlir. This is your book. Amma müstəqil formada isim gəlmir. Diqqət edin, this is your book olacaq, this is yours. Bu sizin otağınızdır olacaq, bu sizinkidir. Və yaxud it's my book. Məsələn, bu mənim kitabımdır əvəzinə olacaq, it's mine. Bu mənimkidir. Yəni biz artıq burada müstəqil formadan istifadə etmiş olduq. Gəlin test tapşırıq üzərindən bu biliyimizi biraz daha dərinləşdirək. Diqqət edəcəyimiz məqam burada virgüldən öncə və virgüldən sonra fikir verməyimizdir və burada artıq görəcəksiniz ki, biz dediyimiz kimi aslı formadan sonra isim gəlməli idi, amma görürük ki, heç bir variantda isim gəlməyib. Birincidə artıq virgüllə bitdi. İkincidə isə artıq must bizim modal feilimizdir, isim işlənmədi. Ona görə də biz variantlara baxanda isim gəlmədiyinə görə avtomatik olaraq A variantına çıxırıq. Bu bizim səhv cavabımızdır. Çünki biz söylədik ki, müstəqil formada your əvəzinə yours olacaq. Digər variantda B variantına baxsaq görərik ki, yenə B variantda birinci tərəf aslı formadır, müstəqil forma deyil, bir variantımız da səhvdir. Üçüncü də C-də əslində mine bizim müstəqil formamızdır, amma onun ikinci hissəsi yenə aslı formadır, o da doğru cavab deyil. E variantımızda isə your yenə də səhvdir, aslı formadır. İsim gəlmədiyinə görə biz seçməliyik müstəqil formanı ki, bizim cavabımız D variantıdır. Yəni, söylədiyimiz kimi yours və theirs müstəqil formanı işlətməliyik. Qayıdış əvəzlikləri, reflexive pronouns, hər hansı bir hərəkətin icrasının özü üzərinə yönəldildiyini göstərir. Yəni, my, əgər bu iş, məsələn, my work, əgər bu mənim işimdir demək istəyiriksə və biz onu artıq myself, öz üzərimizə yönəltmək istəyiriksə, onda özüm, özün, özünü kimi artıq formalardan istifadə edəcəyik ki, bu da ingilis dilində qayıdış əvəzlikləri self təkdə, self cəmdə düzəlir. Yəni, tək formada myself, yourself, kişi cinsində himself, qadın cinsində herself və sonuncu biz dedik ki, əşyaların və heyvan adlarına bildirəndə itdən istifadə edirdik ki, indi oldu itself. Cəmdə isə ourselves, yourselves, themselves olacaq. Gəlin nümunələrə baxaq. This is a new student. He introduced himself. Bu yeni şagirddir, o özünü təqdim etdi. Gördüyümüz kimi qayıdış əvəzliyidir. O, bu hərəkətin icrasının şəxsin üzərinə qayıdır. Burada artıq özünü təqdim etdi, yəni himself. We talked about ourselves, biz özümüz haqqında danışdıq. Then Jane spoke about herself, Jane özü haqqında danışdı. Diqqət edin, qadın cinsi olduğuna görə Jane, herself, himself olsaydı, onda John olmalıydı, kişi cinsi olmalıydı. Və the meeting itself, yəni görüşün iclasın, görüşün özü, the meeting itself was fun, yəni görüşün özü əyləncəli oldu. Test tapşırığına baxaq.
Diqqət edəcəyik cümlədə hərəkətin icrasının kimin üzərində tətbiq olunduğuna. Əgər burada your workdirsə, təbii olaraq artıq sənin, səninki, yəni o qayıdış sən və yaxud siz şəxs əvəzliyi üzərində qurulmalıdır. Ona görə də digər variantlarımız səhvdir. Burada bir variantına diqqət edin, you ümumiyyətlə səhvdir, çünki o qayıdış əvəzliyi deyil. Burada deməli düzgün cavabımız yourself. Please do your work yourself. Əgər burada your əvəzinə please ask him to do the work himself ola bilərdi. Əgər ask him olsaydı kişi cinsi, biz orada himself-i seçərdik. Və yaxud ask her olsaydı, yəni qadın cinsinə müraciətimiz olsaydı, o zaman herself-i seçə bilərdik. İngilis dilində qarşılıq əvəzlikləri, reciprocal pronouns çox vacib bir mövzudur və adətən şagirdlərin test tapşırıqları üzərində, yəni bu mövzuda çətinlikləri və yaxud səhvləri daha çox olur. Ona görə də diqqətli olaq, each other, one another. Azərbaycan dilində qarşılığı bir-birini, bir-birinə deməkdir. Ancaq gördüyümüz kimi Azərbaycan dilində bu sadəcə bir ifadə ilə ifadə edirik, yəni bir-birinə, bir-birini. Amma ingilis dilində əgər söhbət iki şəxsdən gedirsə, o zaman biz iş adırdan istifadə edəcəyik. İkidən çox, yəni üç və daha artıq insanlar arasında söhbət gedəcəksə, o zaman biz one another-dan istifadə edəcəyik. Gəlin nümunəyə baxaq. Mike and Aysel greeted each other. Gördüyünüz kimi iki nəfərdi və Mike və Aysel bir-birini salamladılar. Amma Omar joined them. Onlara Omar qoşulduğuna görə artıq üç nəfər oldular. Ona görə də they talked about how they can help one another. Onlar bir-birinə necə kömək edə bilərlər deyə müzakirələr etdilər. Yəni, gördüyünüz kimi artıq üçüncü şəxs, dördüncü şəxs, yəni çox insan olarsa, biz one another-dan istifadə edəcəyik. Diqqət edək each others və one another ifadələrinə. Burada gördüyünüz kimi mənsubiyyət forması da apostrof S-lə düzəlib, özündən sonra mütləq şəkildə isim tələb edir. Gəlin baxaq nümunəyə. Mike and Aysel greeted each other's friends. Əgər əvvəlki nümunədə biz dedik ki, Mike and Aysel greeted each other, bir-birilərini salamladılar. Amma artıq ikinci formaya baxanda görəcək ki, burada mənsubiyyətlik var. Yəni, Mike and Aysel greeted each other's friends. Mike və Aysel bir-birilərinin dostlarını salamladılar. Və yaxud Omar joined them and they talked about how they can help one another's class assignment. Onlar bir-birilərinin sinif tapşırıqlarına necə kömək edə biləcəklərini haqqında yəni danışdılar. Burada artıq one another's, each other's-dan sonra isim gəlməlidir. Gəlin test tapşırığına diqqət edək. Variantlara baxaq. Biz burada qayıdış əvəzliyindən deyil, qayıdış əvəzliklərindən istifadə etməliyik. Ona görə D variantımız qayıdış əvəzliyi myself səhvdir. All of five members. Diqqət edək, all of five members of the family quarrel with one another. 5 nəfərdən danışılır və with one another və yaxud with each other hansı istifadə olunmalıdır? Diqqət edərsək görərik ki, isim gəlmir. İsim olmadığına görə artıq bizim each others və one another variantlarımız səhvdir. Və 5 üzv olduğuna görə, 2 üzv olardısa, 2 other istifadə olunardı, amma 5 üzv olduğuna görə artıq bizim doğru variantımız one another. İşarə əvəzlikləri. Biz qeyd etdik ki, əvəzlik cümlələrdə isimləri və sifəti əvəz edir. Artıq burada sifət funksiyasındadır. This, that, təkdə, these, those cəmdə biz işarə əvəzliklərindən istifadə edirik. Mənası bu, o, bunlar, onlar. Yəni, biz artıq cümlələrimizə diqqət etsək, görəcəyik. Kontekstə baxaq. This hotel is cozy. These hotels are cozy. Bu otel rahatdır. Bu otellər rahatdır. Diqqət edəcəyimiz məqam burada odur ki, ingilis dilində həm isim, həm də işarə əvəzlikləri təkdə və ya cəmdə olur. İsmə görə dəyişir. This hotel, otel burada bir otel olduğuna görə artıq this, amma otellər olduğuna görə these ilə əvəz olundu. Və yaxud that house is big,
Those houses are big. O ev böyükdür, o evlər böyükdür. Burada diqqət etməliyik isimlərin cəmdə və yaxud təkdə olmasına. Gəlin test tapşırıq üzərindən baxaq. Əslində, baxanda görürük ki, biz mütləq şəkildə onu qeyd etməliyik ki, əgər biz bilmək istəyirik ki, işarə əvəzliyi təkdədir və yaxud cəmdədir və bilmirik burada hansıdır, o zaman biz xəbərimizə diqqət edəcəyik. İşarə əvəzliyi təkdə olarsa, mütləq şəkildə xəbərimiz təkdə olacaq. Ona görə də cümlənin birinci hissəsinə baxanda biz görürük ki, bir variantımız səhvdir, çünki xəbərimiz təkdədir. Eyni zamanda da E variantı səhvdir, çünki xəbərimiz təkdədir. Burada diqqət eləyəcəyik A, C, D-yə və cümləmizin ikinci, and-dən sonraki hissəsinə baxacaq. Building-dir, görürük ki, təkdədir. Deməli, biz təki seçəcəyik. Burada those, A variantımız doğru deyil. Və baxacaq artıq burada cümləmizdə over deyə, orada. Əgər orada sözü varsa, mütləq o işarə əvəzliyi olmalıdır. Yəni, bu, orada bu bina kimi deyə bilmərik. Orada o bina. Ona görə də bizim burada doğru cavabımız D variantıdır. This is my hometown. Bu mənim şəhərimdir və that building over there is my old school. O bina, oradakı o bina mənim köhnə məktəbimdir. Sual əvəzlikləri interrogative pronouns cümlənin əvvəlində gəlir və biz isimlərə sual vermək üçün sual əvəzliklərindən istifadə edirik. İnsanlara müraciət etmək üçün, yəni kim, kiminlə kimin, biz who, whom, whose istifadə edəcəyik. Əşyalar üçün nə və which də, yəni hansı seçim qarşısında qalarıqsa, biz hansı, yəni which sual əvəzliyindən istifadə edəcəyik. Who knows him? Who speaks English? Diqqət etsək görəcəyik ki, mütləq şəkildə who-dan sonra gələn xəbər təkdə olur. Amma burada bir qeydimizi etməliyik ki, əgər cümlədə xəbər to be ilə ifadə olunarsa, o zaman cümlənin xəbəri dəyişir, yəni isimlərə görə dəyişir. Gəlin diqqət edək, John and Mike are absent today. John və Mike bugün iştirak etmirlər. Who are absent today? Kim yoxdur bugün? İki şəxsdən, üç şəxsdən danışdığımıza görə artıq to be formasını dəyişdi və yəni yalnız və yalnız təkdə işlənmədi. İkinci qeydimizdə də diqqət edək. Who sual əvəzliyi do, does, did köməkçi feillərindən istifadə etmir, yəni tələb etmir. İkinci sual əvəzliyimizə baxaq. Whom cümlədə istifadəsinə baxaq. Whom did you speak to? To whom did you speak? Burada əgər whom did you speak to? To-nu cümlənin sonunda işlətmiriksə, cümlənin əvvəlində istifadə edə bilərik. Yəni, to whom did you speak? Məna eynidir. Siz kiminlə danışdınız? Whose bag is this? What nə sualı eyni zamanda peşəni soruşmaq üçün də istifadə olunur. Məsələn, what is she? O nəçidir? Və yaxud what news do you watch? Siz nə xəbərə, yəni hansı xəbərə baxırsınız? Amma which özü tam olaraq hansı sualına cavab verir? Yenə də seçimi bildirir. Which book do you want? Hansı kitabı istəyirsiniz? Və yaxud which girl is your sister? Hansı qız sizin bacınızdır? Amma diqqət edəcəyimiz məqam burada which of-dur. Əgər söz önü ilə işlənərsə, o zaman bir neçə seçimimiz olarsa, həmin seçimi biz yenə də sual vermək üçün xəbəri təkdə işlədəcəyik. Which of you reads? Baxmayaraq ki, çox adama sual verilir, amma sual formasının xəbəri cəmdə deyil, təkdə olacaq. Which of them is Jane? Onlardan hansı Jane-dir? Əziz tamaşaçılar, bugünkü dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.